Salamlar herkese. Deməli kızımız yeni evlənibdir və toy gecəsində qanama olmadığı üçün kontrolə gəlibdir. Və kızımız özü öz könüllü xoşuyla gəlib. Yəni kimsə onu gətirmir. Sadəcə əmindir ki, hər hansı bir heç bir zaman əlaqə yaşamayıbdır. Niyə qanama olmadı? Bu onu narahat edir. Qeyd edim ki, qızlıq pərdəsi, qızlıq zarı nə demək ki, qızlıq pərdəsi vaginanın ön tərəfində yerləşən bir epitet toxuması əmələ gələn qalınlıqdır. Yəni bu hər qadında fərqli olur. Ya və bu necə ki bizim digər gözümüz, üzümüz fərqlidirsə, vagina fərqlidirsə, bu qızlıq pərdəsi də fərqli olur. Bəzilərində qalın, bəzilərində incə, bəzilərində tamamilə heç bir dəlik deşik olmadan vaginanın divarını bağlaya bir hansı ki aybaşı baş vermir. Bəzilərində isə çox əsnək olur. Və bu ümumiyyətcə qızlıq sarının pərdənin o qatlantının üzərində incə kapilyarlar olur və ilk cinsel birliktəlik zamanı bu kapilyaların patlamasına bağlı qanama yaşanır. Ancaq əlaqə zamanı əgər vagina geniş olarsa, sulanma çox olarsa və o qızlıq pərdəsi əsnək, yəni elastik olarsa, ilişki zamanı qanamaya bilir. Və bu da biz çox rastladığımız bir durumdur. Bu o demək deyil ki, qızımızın daha öncə hər hansı birlikləri olubdur. Yəni səndə də baxdığımız kimi qızlıq sarın tamdır. Yəni qızlıq sarın hər hansı bir bozulma olmayıbdır. Sadəcə olaraq elastik, əsnək olduğuna görə qanama baş verməyibdir.